Kənd Təsərrüfatı Nazirliyi Əkinçilik Elmi Tədqiqat İnstitutu ilə Moran Agro MMC arasında Açıq Tarla Platforması layihəsi çərçivəsində İsmayıllıda növbəti görüş keçirilib. Layihənin əsas məqsədi müxtəlif agroqulluq şəraitində 3 sort üzrə toxum becərilməsinin təmin edilməsi və fermerlərə nümayiş etdirilməsidir. Moran Agro şirkəti ilə 2019-cu ildə Əkinçilik İnstitutu arasında bağlanmış müqavilə əsasında bircə demək sortların, Əkinçilik İnstitutuna aid olan sortların Moran Agro'nun əkin sahələrində müxtəlif istiqamətlərdə gübrə normaları tətbiq edərək öyrənilməsinə başlamışıq. Elm əsaslarla sortların öyrənilməsi bölgə fermerləri üçün yeni bir qapının açılması olacaqdır. Layihə çərçivəsində fermerlərin sahələrə yerində baxa bilmələri üçün şərait yaradılıb. Moran Agro'nun Respublikamızda 20'ye yaxın mağazası fəaliyyət göstərir, sümbül mağazalar şəbəkəsi əkilənən bişirənə qədər. Əgər fermerlər hər hansı bir problemlə rastlaşırlarsa, bu zaman bizim qaynar xəttlərə zəng edirlər. Biz onların rastlaşdığı problemi araşdırırıq, onlara doğru, düzgün tövsiyələrimizi veririk. Bu layihə vasitəsilə yerli toxum sortlarına marağın artırılması və düzgün agrotexniki qaydaların mənimsənilməsinə nail olunacaq.